Azərbaycanda ilk dəfə Instagramda canlı bir layihə başlayır. Canlı star Elvin Agayevin təqdimatında mənim şəxsi Instagram səhifəmdə paylaşılacaq bu. Sabah saat 15:00-da verilişimizin ilk bölümü efirə gedəcək. Qonağım kimdir? Son vaxtlar televiziya məkanında, sosial şəbəkələrdə partlayışa səbəb olan, hicran obrazı ilə məşhur olan Cəmilə Tağzadə. Suallarınız çox olsun, vaxtımız az olacaq. Sabah 15:00-da mənim rəsmi səhifəmdə canlı star. Hamınızı gözləyirik.